dünyada və Azərbaycanda baş verən ən son yeniliklərdən danışacağıq. Xəbər bələdçiniz mən olacağım, Jailə Həsənli. Əvvəlcə anonslara nəzər salaq. Səfərə gedən yol. Müharibənin 37-ci günü nə ilə yadda qaldı? Doğum günündə uğrunda canını verdiyi torpağa tapşırılan xüsusi təyinatlı Sübhan Cəbrayılovun döyüş yolu İTV Xəbərdə. Milli Məclisdə kitabların ədəbiyyatdan azad edilməsi müzakirə edildi. Rusiya S-500 Zenit raket kompleksini Çin və Hindistana ixrac etməyi planlaşdırır. İndi isə təfərrüat ilə. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva İsmayıllı və Şamaxı rayonlarında səfərdə olublar. Dövlət başçısı və birinci xanım bir sıra açılışlarda iştirak ediblər. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva İsmayıllı rayonunda səfərdə olublar. Dövlət başçısı və birinci xanım ümummilli lider Heydər Əliyevin İsmayıllı şəhərinin mərkəzində ucaldılmış abidəsini ziyarət edərək önünə gül dəstəsi qoyublar. İsmayıllı rayon icra hakimiyyətinin başçısı Nahid Bağırov rayonda görülən abadlıq, quruculuq işləri barədə məlumat verib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva İsmayıllıya səfər çərçivəsində Laxıç qəsəbəsinə gələrək Bədöyün məçidində aparılan bərpa təmir işləri ilə tanış olublar. İsmayıllı rayonunda başlanğıcını Muğanlı-İsmayıllı yolunun 17-ci kilometrliyindən götürən Baskal Sulut avtomobil yolunun da açılışı olub. İki hərəkət zolaqlı yol 4000 nəfər əhalinin yaşadığı 11 yaşayış məntəqəsini birləşdirir. Bundan başqa, İsmayıllı şəhərində uşaq və ailələrə dəstək mərkəzinin və Natiq Behdiyev adına 6 saylı tam orta məktəbin yeni binaları da istifadəyə verilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şamaxı rayonunda da səfərdə olublar. Dövlət başçısı və birinci xanım Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Şimal Qəb Regional SKADA İdarəetmə Mərkəzinin açılışında iştirak ediblər. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şamaxı şəhərində Gənclər Parkında görülmüş işlərlə tanış olublar. Eyni zamanda burada Heydər Əliyev Fondunun dəstəyi ilə inşa edilən 7 saylı Körpələr Evi Uşaq Bağçasının açılışında iştirak ediblər. Dövlət başçısı və birinci xanım həmçinin Heydər Əliyev Fondunun dəstəyi ilə yaradılan Yaradıcılıq Mərkəzinin açılışında iştirak ediblər. Sonra Şamaxı Şəhər Stadionunun açılışı olub. Bildirilib ki, 2200 azərkeş tutumu olan Şamaxı Şəhər Stadionu UEFA-nın ikinci kateqoriyalı sertifikatına malik olacaq. Prezident İlham Əliyev stadionda qapılara qol vurub. Daha sonra Şamaxı Üzüm Tinkçiliyi Mərkəzinin, Çarxan Kənd Orta Məktəbinin açılışları olub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Pirsaat Baba Ziyarətgah Məçid Kompleksinin bərpa və yenidən qurmadan sonra açılışında iştirak ediblər. Ötən ilin bugünü Vətən Müharibəsinin 37-ci gününü yaşayırdıq. Prezident İlham Əliyev rəsmi Twitter səhifəsində Azərbaycan ordusunun Cəbrayıl, Zəngilan, Qubadlı rayonlarının bir neçə kəndini işğaldan azad etməsi ilə bağlı paylaşımlar edirdi. Azad olunan ərazilər zəfəri bir az da yaxınlaşdırırdı. Həmin gün baş verənlərdən Xəyali Əziz daha ətraflı danışacaq. Karantin rejimi artıq həyat tərzimizə, standarta çevrilib. Uşaqlar məktəb divarlarını unutsalar da, həm də müharibənin fəsadlarından qorunmaq üçün evi sinif otağına çeviriblər. Düşmənin aldığı dərs isə döyüş meydanında davam edir. Atəş!
Düşmən yenə də dinç dayanmır. Gecə boyunca Ağdam, Xocavənd, Qubadlı istiqamətlərində döyüşlər gedib. Müdafiə olunan düşmən bölmələri itkilər verib. Həm şəxsi heyət, həm döyüş texnikası, həm də ərzaq ehtiyatları tükənməyə doğru gedən düşmən geri çəkilib. Qoşunlarımız əməliyyat şəraitinə nəzarət edir. Ermənistanın dırnaqarası ifadə etsək, daha bir böyük itkisi var. Sputnik Armeniya yazır ki, Qondarma Respublikanın liderinin müavini Artur Sarkisyan cəhənnəmə vasil olub. Məlumatı erməni rəsmiləri də təsdiqləyib. Növbəti tweet gəlir. Müzəffər Azərbaycan ordusu Cəbrayıl və Qubadlının daha bir neçə kəndini işğaldan azad edir. Daha böyük qələbələri hazırlaşırıq. Qarabağ Azərbaycandır! Aprel döyüşlərində şücaəti ilə nəyə qadir olduğunu göstərmişdi. Vətən müharibəsində isə Füzulidən Qubadlıya dək uzanan döyüş yolu dövründə əsl qəhrəmanlıq tarixi yazır. Ölümündən sonra Vətən müharibəsi qəhrəmanı, Vətən uğrunda Füzulinin, Cəbrayılın və Xocavəndin azad olmasına görə medalları ilə təltif edilir. Növbəti sücretimizdə Cəbi ləqəbi ilə tanınan xüsusi təyinatlı qüvvələrin baş giziri Sübhan Cəbrayılovdan danışacağıq. Müharibə başlayanda işte bizə dedi təlimə gedirəm. Təlim adı ilə çıxdı evdən. Xüsusi təyinatlı qüvvələrin baş giziri Sübhan Cəbrayılovun döyüş yolu bu cür başlayır. Sentyabrın 22-si onun arzularına qovuşacağı günün başlanğıcı olur. Əslində isə tək onun yox, onunla bərabər Çinçiyinə döyüşən silahdaşlarının da. Bunların taburu qəhrəman taburu idi. Mən indi danışanda heç vaxtda tək Sübhan haqqında danışmayacağım. Bunlar Sübhanlardır. Bunlar Sübhanlardır. O Sübhanlar ki, Şəhriyar kimi, Elyar kimi, Həmid kimi, Kamil kimi, Mehrab kimi, Mehrab kimi, Tarzan kimi, Elmdar kimi, Xəyyam kimi oğlanlar. Onlar bunlar büyük tabur idilər. 18 il xüsusi təyinatlı qüvvələrin sıralarında xidmət edən Sübhan Cəbrayılov, Füzuli, Hadrut, Cəbrayıl və Zəngilanın azad edilməsində igidlik göstərir. Onun əzm və inam dolu zəfər yolu Qubadlıda sona çatır. 24 gün ərzində 30-dan artıq yaşayış məntəqəsinin düşmən işğalından azad edilməsində əsl qəhrəmanlıq göstərən Sübhan, 12 nəfər xüsusi təyinatlı döyüşçü yoldaşı ilə birgə düşmən snayperinə tuş gəlir. Baş gizir 37 yaşında elə doğum günündə torpağa tapşırılır. Arzularının bir addımlığında olan Sübhana qələbə gününü görmək, bu sevinci yaşamaq nəsibi olmasa da, o bu qüruru bütün Azərbaycana ərmağan edən qəhrəmanlarımızdan birinə çevrildi. Təyyar Nəsirli, Samir Qubadov, İTV Xəbər, Salyan. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Xarici xəbərlərlə buraxılışımızı davam etdiririk. Rusiyanın yeni S-500 Zenit raket sisteminin ilk alıcıları Hindistan və Çin ola bilər. Bu məlumatı Hərbi Texnika Əməkdaşlıq üzrə Federal Xidmətin direktoru Dmitri Şugayev verib. Onun sözlərinə görə Rusiya ordusu bu silahlarla kifayət qədər təmin olunduqdan sonra onun ixracı da mümkün olacaq. Silahlı qüvvələrə S-500-ün çatdırılmasına isə yaxın zamanda başlanılacaq. Yer-hava qrupuna aid sözü gedən sistem hədəfi vurma radiusu 600 kilometr təşkil edir. Dünya liderləri 2030-cu ilə qədər meşələrin qırılmasını dayandırmağa söz veriblər. Glasgow'da keçirilən BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasında 100-dən çox lider bəyannamə imzalayıblar. Qeyd edək ki, dünyanın ən böyük 30 şirkəti meşələrin qırılması ilə bağlı fəaliyyətlərə investisiya qoymayacağına dair vəd verib. Bugün Badamdar qəsəbəsində Vətən müharibəsində şəhid olan Vüsal Teymurovun xatirə lövhəsinin açılışı olub. Tədbirdə şəhidlərin ailələri, şagirdlər, ictimaiyyət nümayəndələri iştirak ediblər. Müharibəyə könüllü qatılan Vüsal Teymurov noyabrın 8-də Şuşa uğrunda gedən döyüşlərdə şəhadətə qovuşub. O, ölümündən sonra Vətən uğrunda, Füzulinin azad olunmasına görə, Qubadlının azad olunmasına görə və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Yer püklənən bayrağı. Şəhid olur. Şəhid Tağıyev Əli.
oktyabrın 5-də özü könüllü olaraq cəbhəyə yola düşdü. Füzuli, Qubatlı, Şuşa uğrunda döyüşlərdə iştirak edib. Orada da öz necəl döyüşçü kimi göstərib. 8-ci noyabrda Şuşa uğrunda döyüşlərdə qəhrəmancasına şəhid olub. Mən öz şəhid balamla qürur işi keçirdim. Davam edirik. Ölkəmizdə səfərdə olan Braziliya-Azərbaycan parlamentlər arası əlaqələr üzrə dostluq qrupunun rəhbəri Antonio Anastasiyanın başçılıq etdiyi nümayəndə heyəti Fəxri Xiyabanı ziyarət ediblər. Sonra qonaqlar Şəhidlər Xiyabanına gələrək şəhidlərimizin ruhunu yad ediblər. Bakının ən hündür nöqtəsindən Azərbaycan paytaxtının mənzərəsini seyr edən qonaqlara Şəhidlər Xiyabanının tarixi və şəhərdə görülən abadlıq quruculuq işləri barədə məlumat verilib. Braziliya parlamentini təmsil edən şəxs kimi burada olmaqdan məmnunam. Şəhidlərin xatirəsini anmaqdan şərəf duyuram. Onlar Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarını qurban veriblər. Onlar bu addımı böyük amal uğrunda atıblar. Azərbaycan qədim tarixə malik ölkədir. Həmçinin zəngin mədəniyyətə sahibdir. Bizim Azərbaycanla yaxşı münasibətlərimiz var. Ümid edirəm ki, əlaqələrimiz daha da möhkəmlənəcək. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsi vergi məcəlləsində dəyişiklik edilməsi haqqında qanun layihəsi ilə bağlı ictimai dinləmələr keçirib. Dinləmələrdə bir sıra nəşriyyat və poliqrafiya mərkəzlərinin direktorları da iştirak ediblər. Müzakirə edilən qanun layihəsinə əsasən, kütləvi informasiya vasitələri məhsullarının və kitabların, habelə dərslik komplektlərinin idxalı və satışı, həmin malların istehsalı ilə bağlı məhsulların idxalı və satışından əlavə dəyər vergisi tutulmayacaq. Əvvəlki versiyadan bu versiyanın bir neçə fərqi var. Birinci son ibarətdir ki, indiyə qədər kitabın özünün idxalı zamanı əlavə dəyər vergisi ödənilirdisə, indidən sonra əlavə dəyər vergisi ödənilməyəcək. Bu gömrükdə tutulan bir vergidir. Rüsum sıfır olsa da, amma əlavə dəyər vergisi ödənilirdi. Əlavə dəyər vergisinin mühüm bir fəlsəfəsi var, ondan ibarətdir ki, zəncirin bütün hissələrindədir və əlavə etməsəniz, onda istənilən halda məhsulun hər hansı bir satış prosesində əlavə dəyər vergisi iştirak edəcəkdir. Buna görə də qanun layihəsi bütövlükdə idxal zamanı həmin məhsulların ki, çap məhsullarında mən düşünürəm ki, bəlkə də 70-80%-ə yaxın maya dəyəri kağızdan formalaşır. Onun da tamamilə əlavə dəyər vergisindən azad olması layihədə öz əksini tapmışdır. Milli Məclisin Elm və Təhsil Komitəsi yanında Ali Təhsil haqqında qanun layihəsi üzrə yaradılmış işçi qrupun iclası keçirilib. İclasda qanun layihəsi geniş müzakirələrə səbəb olub. İclasda iştirak edən Təhsil Nazirinin müavini İdris İsayev nazirliyin qanun layihəsini tam dəstəklədiyini qeyd edib. Elm və Təhsil Komitəsinin sədri Bəxtiyar Əliyev sözügedən qanun layihəsi çərçivəsində təhsil sahəsində yeni standartların və tələblərin hazırlandığını bildirib. Bu qanun layihəsində ali təhsilin dövlət standartlarının və ali təhsil proqramlarının məhz peşə standartları əsasında hazırlanması və ali təhsil səviyyəsinə uyğun kvalifikasiyalar üzrə standartların və tələblərin müəyyən edilməsi öz əksini tapmışdır. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarım bunlardan ibarət idi. Saat 18-də yenidən görüşəcəyik.